Ötən il Azərbaycan-Ermənistan sərhədində düşmən təxribatı nəticəsində şəhid olan Azərbaycan ordusunun müddətdən artıq xidmət keçən hərbi qulluqçusu Çavuş Həmidov Orxan İbrahimoğlunun anım mərasimi keçirilib. Mərasimdə Füzuli rayon icra hakimiyyətinin başçısı Ali Aliyev, rayonun hüquq mühafizə orqanlarının idarə müəssisə təşkilat rəhbərləri, ictimaiyyət nümayəndələri, en saylı hərbi hissənin şəxsi heyəti, eləcə də şəhidin yaxınları iştirak edib. Şəhidin anası oğlunun qəhrəmanlığından söz açdı. Xətirli hörmətli oğludur. Oğlum çox fərəsətli idi. Oğlum bu yola gedəndə gəldi dedi, mama, mən gedirəm hərbiyə. Dedim, Orxan, bilirsən hara gedirsən, düşmanla üzbə üzə. Dedi, ay ana, mənim oğlum getməsin, sənin oğlun getməsin. Bəs kim getsin? Nə yaxşı özüm onda bağışlayıram ki, oğluma bir xətirinə dəyən söz demədim. Dedim, oğul, ged Allah xeyrini versin. Oğlum getdi, torpaq aldı, özü qayıtmadı. Şəhid Orxanın əmisi, Orxanın vətəni, torpağı üçün daha çox işlər görmək üçün xidmətdən artıq qulluq edən igidlərimizdən biri olduğunu bildirdi. Özü həmişə çalışardı ki, qabaqda getsin. O vuruşandan sonra da ki, burada əskərlikdə qulluq elədi Azərbaycanda o vaxtları. Ondan sonra da gəldi, onunuz dedi ki, mən dözə bilmərəm, dedi, gedin, mən cəbhədə vuruşmalıyam. O bizim fəxrimizdir. Bir bizim yox, Azərbaycan xalqının fəxridir ki, elə oğlanlar var, igid oğlanlarımız var. Şəhidin həyat yoldaşı isə Orxanın çox gözəl ailə başçısı olduğunu bildirdi. Düzdür, Orxanın itkisi bizim üçün ağırdı, amma bir o bizim üçün təsəllidir ki, böyük təsəllidir ki, Orxan vətən yolunda gedib, torpaq üçün də gedibdir. O tək torpağın vətəni yox, həm də bizləri qoruyubdur. Analarımızı, bacılarımızı qoruyubdur. Mən bugün çox fəxirlə deyə bilərəm ki, məhz Orxan kimi bir vətənpərvər bir insanın övladlarını böyüdürəm, gələcəyimizin əsgərlərini böyüdürəm. Şəhiddən yadigar qalan az yaşlı oğlunun isə dediyi kiçik misralı şeir hər kəsi göz yaşına qərq etdi. Burcu bir deyə qoruyum, bu vətəni buyurdu. Lələ təpə döyüşü, şəhidlik zirvəm oldu. Övladların vətəni siz də müqəddəs sayın, vətəndaşlıq yükünü qeyrət ilə daşıyın. Qeyd edək ki, Azərbaycan ordusunun müddətdən artıq xidmət keçən hərbi qulluqçusu Çavuş Həmidov Orxan İbrahimoğlu 1980-ci il mart ayının 29-da Füzuli rayonu Əhmədallar kəndində anadan olub. Ötən il aprel ayında cəbhədə erməni təxribatının qarşısını alarkən Cəbrayıl rayonunun işğal altındakı Lələtəpə yüksəkliyi istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Allah Orxanın timsalında vətən uğrunda canlarından keçən bütün şəhidlərə rəhmət eləsin. Gülnar Şakir qızı, Səbuhi Vagifoğlu, Füqar Əliyev, İnteraz, Füzuli.